Azərbaycanda 9 fevral 2020-ci il tarixində növbədən kənar parlament seçkiləri keçiriləcək. Seçkidə xeyli sayda siyasi partiya blokları iştirak edir. Hakim Yeni Azərbaycan Partiyası 123 namizədlə bu seçkidə iştirak edəcək. Son günlər isə Yeni Azərbaycan Partiyasının namizədlərinin seçicilərlə görüşləri zamanı maraqlı hadisələr baş verir. Belə ki, seçicilər namizədə öz iradlarını bildirir, yenidən onları deputat görmək istəmədiklərini qeyd edirlər. Yeni Azərbaycan Partiyasının üzvü Aydın Mincazadə kanalonçu açıqlamasında bu kimi halların olmadığını bildirdi. Lakin o həm də qeyd etdi ki, rəqib namizədlər tərəfindən ara-sıra belə provokasiyalar yaradılır. Belə bir fakt yoxdur. Seçicilərimiz görüş, namizədlərimiz görüşləri uğurla davam etdirirlər. Düzdür, ara-sıra rəqibləri tərəfindən provokasiya elementləri olur, onda qarşısı uğurlarlar. Hər hansı bir seçicilərin etiraz bildirilməsi faktı ortada yoxdur. İş burasındadır ki, siyasi rəqiblər çirkin texnologiyadan istifadə edirlər. Görüşdən özlərinə sərf eləyən momentləri götürülüb, onu sosial şəbəkələrə ötürürlər. Əslində isə görüşlər normal gedir. Şübhəsiz ki, içində tutaq ki, 1-2 nəfər istəməyən də olur və yaxud da xüsusi olaraq provokasiya tapşırığı ilə ora gələnlər də olur. Hesab edirəm ki, bu xüsusi hazırlanmış işlər olur.